Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən hər il dekabrın 29-u Asan Xidmət işçilərinin peşə bayramı kimi qeyd edilir. Bakıda pilot layihə olaraq Asan Xidmət mərkəzi 2012-ci ilin 29 dekabr tarixində açılıb. Mərkəz 9 dövlət orqanının təklif etdiyi 23 xidməti həyata keçirməklə 15 yanvar tarixində fəaliyyətə başlayıb. Asan Xidmət qısa müddət ərzində beynəlxalq arenada da yüksək uğurlar qazanıb. Dünyanın müxtəlif ölkələrində maraqla qarşılanan bu mərkəzlərin təcrübəsindən öyrənilməyə başlanılıb. 2021-ci ildə Bakıda daha 2 asan xidmət və 1 asan kommunal mərkəzinin açılışı planlaşdırılır. 4 yeni mərkəzimiz fəaliyyətə başladı: Tovuz, Kürdəmir, Ağcaqəbədi və Balakəndə beləliklə mərkəzlərimizin sayı 20-yə çatdı. Bununla da asan xidmət mərkəzləri artıq vəşəndaşların daha əl çatan olması üçün yeni bölgələrdə fəaliyyətə başladı. Eyni zamanda bu il pandemiya təəssüf ki, həyatımızın ayrılmaz bir hissəsinə çevrildi və asan xidmət mərkəzləri də bu pandemiya şərtlərinə uyğun şəkildə artıq aylardır ki, fəaliyyət göstərir və onlayn növbələrlə vətəndaşlarımız yalnız asan xidmət mərkəzlərinə 3 stollar və aparılan rəy sorğularına görə vətəndaşlarımızın asan xidmət mərkəzlərindən xidmətlərimizdən məmnunluq həmsalı 99.5%dir. Peşə bayramlarını təbrik edirəm. Həmişə işimizə yarayırlar. İnşallah indi də yarayarlar. Çox sağ olsunlar ki belə bir şərait yaradıblar. Buna görə məhz prezidentimizə də çox təşəkkür edirik ki belə bir şəraiti bizlərə yaradıb və bizlər də bu, bu xidmətdən rahat istifadə edə bilərik. Bu günləri asan xidmət işçilərinin peşə bayramı olma münasibəti ilə təbrik edirəm. Sağ olsunlar ki bu vəziyyətdə işləyirlər, hamını yola salırlar hər şeydən razıyıq. Allah can sağlığı versin hamısına. 2020-ci ildə Dövlət Agentliyinin tabeliyində olan Elektron hökumətin inkişafı mərkəzi tərəfindən bir sıra layihələr reallaşdırılıb. Daxili İşlər Nazirliyi ilə birgə əməkdaşlıq çərçivəsində xüsusi karantin rejimi zamanı icazələrin alınması və monitorinq sistemi istifadəyə verildi. Asan könüllüləri pandemiya dövründə bir sıra sosial aksiya və təşəbbüsləri həyata keçirdilər. Dövlət Agentliyinin Innoland inkubasiya və akselerasiya mərkəzi ölkəmizdə uğurla şəkildə aparılır innovativ fəaliyyətə öz töhfəsini verdi. Həmçinin Silikon vadisində məskunlaşmış tex diaspora ilə münasibətlərin gücləndirilməsi və onların Azərbaycan ekosisteminə töhfə verməsinə köməkli göstərmək məqsədilə mərkəz tərəfindən Azərbaycan innovasiyalar evi təsis edildi. Bundan əlavə 14 yeni abad stendi açılaraq sayıları 19-a çatdırıldı. Daha iki abad food hall açılaraq sayıları 5-ə çatdırılıb.